Testin izahına baxaq. Bir də a person invited to your house. Evinə dəvət olunmuş şəxs. Guest, qonaq. Play feilindən sonra violin, skripka, musiqi aləti the article ilə işlənəcəkdir. Football oyun adıdır, boşluq olacaqdır. C variantı. 3-də doesn't go, digərləri ilə getmir. Owl, bayquş, digərləri meyvədir. 4-də buildings cəmdə gəlibdir. A lotdan sonra isim gəlməz. Muchdan sonra sayılmayan, a little'dan sonra sayılmayan A qalır. A qalır, B qalır. A lot of çoxlu müsbət mənadadır. Few heç yox mənfi mənadadır. Town ancient qədimdir. Qədimdirsə qədim binalar çox olar. A variantı. Əgər desəydi ki, şəhər müasirdir, onda qədim binalar olmayacaqdı. B verərdik. 5-də də in the morning sadə zamanlar olacaqdı. Does, did, will. 1, 2, 4 E variantı. İndi, keçmiş, gələcək. 6-da yesterday verib keçmiş zamandır. A, modalımız to-ya da baxaq. Able-ın to-su yoxdur. İkinci tərəfdə boşluqdan sonra to veribdir. Could-dan sonra to gəlməz. Bir də orada ipucum var. Any veribdir. Any inkardan sonra gələr. Olur C variantı. Gördünüzmü? Heç oxumadıq cümləni. 7-də the number of t-dan demişəm. Yadınızda saxlayın. T, T, tək xəbər. Tək xəbərin t-sı. Is, was, has, A variantı. These photos were taken. Bu şəkillər götürülüb, çəkilib dostum tərəfindən by with a mobile phone, mobil telefon ilə. By with. Baxaq görək hansı variant. By with D variant. Sonra, aha, 9. Dərslikdə var, bax bu qayda. To, enough to qaydası. Yəni to veribdir. Burada da feilimin qarşısında to gəlməlidir. D variantı. Guide bələdçidir. Show the way, yolu göstərir. A. Artist rəssamdır. Paintings, drawings. C. Author müəllifdir, kitab yazır. A, C, B. B variantı. 11-də 11-də qəşəng test. 11-də ikinci tərəfdə guidebook isim gəlibdir. Theirs'dən sonra isim gəlməz. Sonra let read iki feilin arasında şəxs əvəzliyi adlıq hal olmaz. They adlıq olmaz. Qalır A variantı. 12-də sual sözüm gəlibdir. Sonra köməkçim gəlməlidir. Heç bir halda mübtəda gəlməz. Does-la sual verib cost'un s-i düşməli idi. Bir də ümumiyyətlə does-a, cost-a do, does did-lə sual verməliyəm. Qalır cavabım A variantı. The Brown bütöv ailədir. S apostrofu olmalı idi. Birim səhvdir. Yazmayaq da. Birim səhvdir. Three birdən çoxdur. S apostrof istəyir. 2-ni götürdüm. Women apostrof S olmalı idi. 3-ü çıxdım. Teachers, bəli, ola bilər. Dear, bəli. 2, 4, 5.